Biz bağlanmışdıq bu ilə təxminən 11 milyon civarında bir kontraktımız vardı. Onun cəmi cümlətən ödənilən 7 milyona yaxın bir məbləğ. Ondan 500 min pul yani vermişdi. Kim vermişdir? Şampal dedi. Size vermişdi. Bana vermişdi, bəli. Bizim layihəmiz İrəvan Dram Teatrının olub 11 milyon orada müqavilə qiymət olub. 11 milyonun 6 milyonu bizim Piramida Efərə ödənilib, həmin mədəni irsin qorunmasının xidmətinin idarəsi tərəfindən. 6 milyonun indeksini çıxandan sonra 4 milyon nə qədər təqribi pul qalır. Onu da 20%-ini, yəni 900 min manatı Atqat Avadanlıq adı altında Atqat Zakir Sultanova öz xidməti otağında vermişəm. Onlar Aşıq Buzoldağının ev muzeyi Tovuzda, bir de Tovuz Mədəniyyət evi. Ümumiyyətə nə qədər pul çəkildi bu adı sizə? Onlar bu son müddətdə 6 milyona yaxın bir vəsait köçürdü. 751 min pul çatdırılmışdı. Məni öz kabinetinə çağırdı və tapşırıq verdi ki, bütün mənə tabi olan musiqi məktəblərində, mən tapşırım musiqi məktəblərinin direktorları ki, onlar tapşırsınlar öz müəllimlərinə artıq saatlara görə həm bir məbləğ yığılsın. 9 min mən hər ay Rafiq Bayramovu verirdim. Maaşlar qalxılandan sonra bu məbləğ değişildi. Ümumi oldu Rafiq Bayramovu mən hər ay 14 min pul gətirirdim, 11 min pul gətirirdim. 21 musiqi məktəbinin 15 Bayramov göstərişindən 5 məktəb pulları yığırdı. Həm məktəbdə 1000 manat pul yığılırdı və 9 min Rafiq Bayramova yığılmış pulları Rafiq Bayramova məktəbinə verirdi. Onun iş otağında kabinetində. Rafiq müəllim Nazir Marunumə çağırdı, dedi ki, biz vəsait vermək lazımdır. Tədbirlər plan keçirilir. Biz 12 min civarında. Məsləhət bildi ki, biz məktəblərə əlavə dərs saatları verilsin və oradan məktəblərdən həmin vəsait yığılsın. 15 idarə var idi. Onların hamısı belə deyək, təxminən ay ərzində bütün o ümumi götürsək 60 min manat miqdarında olurdu. Və bu sifarişlərin müqabilində müxtəlif illər nəticəsində müxtəlif sxemlərlə 20% və daha yüksək faizlarla 290 min manata qədər vəsait Rafiq Bayramova geri qaytarılır. Keçirilmiş tenderlərdə dəftərxana və Sarıxaçdə legionlər idarəyə öz işlərini görmək üçün əlavə dəyər vergisi çıxandan sonra 10% atqat verilirdi. Bu verilməyən maddələr bir çıxandan sonra dəftərxana ilə təmir maddəsində 100 minə yaxın əlavə dəyər vergisi çıxandan sonra vəsait olurdu. Tenderdə iştirak edən şirkətlərə Rafiq Bayramov özü təyin edirdi. Rayonlarda müəyyən o cari təmir işləri aparması üçün nəzərdə vəsaitlər var. Toplamda bütün rayonlar üzrə 1 milyon 500 man miqdarında vəsaitlər var. İl ərzində 40-45 məsələ təmir olunurdu və bu bütün fəaliyyət nəticəsində o idarə rəisləri də 10% miqdarında nazirə verirlər bir dəstək kimi bizə. Hə, 1 milyon 500-dən 150 min vəsait təxminən olurdu. Bəzi hallarda şirkətlər var idi. O şirkətlər şirkət rəhbəri verirdi, bəzi olaraq rəisi, mən mənə verirdi akkumulyasiya.